Şəkidə yerləşən Marxal otelində ərəb turist hovuza nəcis edib. Bu səbəbdən o 500 manat cərimələnib. Daha sonra Bakıya gələn turist Səudi Ərəbistanı ölkəmizdəki səfirliyinə şikayət edib. Qafqaz İnfo məsələ ilə bağlı Marxal oteli ilə əlaqə saxlayıb. Otelin satış üzrə mütəxəssisi Günel Balayeva hadisəni təsdiqləyib, bildirib ki, ərəb turistlər əvvəlcə cərimələni ödəmək istəməsə də, sonradan məsələ öz həllini tapıb. Həqiqətən də belə bir hadisə olub. Turistlər otelimizdən çıxarkən onlara hovuzu çirkləndirdiyi üçün 500 manat cərimələndiklərini bildirdik. Ərəb qonaqlarımız əvvəlcə buna etiraz etsə də, daha sonra cərməni ödəyərək otelimizdən ayrılıblar. Səfirliyə şikayət etdikləri barədə xəbərimiz yoxdur. Bizə bu haqda məlumat daxil olmayıb. Qeyd edək ki, ölkəmizdə ərəb turistlərlə bağlı sözügedən hadisə ilk dəfədir baş vermir. Regionlarda fəaliyyət göstərən digər istirahat mərkəzlərində də analoji hadisə yaşanıb.